Salam, hörmətli kanal izləyiciləriniz. Bugün biz sizə Xırdalan şəhərində satışa çıxmış yeni bir ev təqdim edirik. Yeni tikili binadır. Təmirli, qazlı, kupçalı bir binadır. Ümumi sahəsi 68 kvadratdır. Qiyməti çox münasib, bazara uyğun. Deyərdim ki, bazar qiymətindən ucuz bir qiymətə satışa çıxıb. Dəhlizində belə bir dəhlizi var. Qapıdan girən kimi solda sanitar qovşağımız yerləşir ayrı-ayrılıqda, ayaq yolusu. Hamamı yeni tikili 16 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. İki otağa düzəlmə mənzildir. Gördüyünüz yataq otağıdır. Divarlar dekorabıyla işlənib, döşəməsi laminat, kombi xətti çəkilib, su qaz işıq daima var, kupçalıdır. Heydər Əliyev prospekti yol kənarında yerləşir. Bina tam yaşayışlı, iki lifti var, yeraltı dayanacağı var. Yaşamaq üçün lazımı hər bir şərait qurulub. Burada qonaq otağımız yerləşir, qarşısında balkondur, balkona çıxış qonaq otağındandır. Xatırladıram, ümumi sahə 68 kvadratdır. Belə bir qonaq otağı var. Burada isə mətbəximiz yığılıb. Belə bir mətbəxtdir. Qiyməti 68 min manatdır. Hazır təmirli bir yaşa mənzildir. Təmirdən sonra yaşayış olmayıb. Mənzil haqqında ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunur. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Bundan əlavə satışda digər evlərimiz var. Maraqlanmaq istəsəniz zəng vurub əlaqə saxlaya bilərsiniz. Bugünə bu qədər. Sağ olun.